Salam əziz yoldaşlar, sabahınız xeyir olsun. Deməli, mən hazırladığım Azərbaycan Respublikasının Təhsil İnstitutunun hazırladığı nümunə sınağı əsasında mən də öz sınağımı hazırladım və bu sınağı sizlerle paylaşmışam. İndi isə bu sınağın həllini çəkmək istəyirəm, sizinlə paylaşmaq istəyirəm. Sınağın linkini də videonun altında yerləşdirəcəm. Əvvəlcə özünüz baxın, həll eləyin, sonra isə həllə baxın. Yəni özünüzü yoxlayın. Mən adətən belə öyrənirəm. Yəni məsəl üçün hər hansı bir sınağı açıram. Həmin sınağı başlayıram işləməyə, videonu dayandırıram. Sonra isə açıram, müəllimin izahına qulaq asıram, görüm mənim izahım düzgündür yoxsa səhvdir. Deməli baxaq. Burada demişəm ki, kutuda 13 dənə ağ, 13 dənə ağ, 22 dənə qırmızı, 14 dənə də yaşıl kürə var. Deyirəm, qutudan yaşıl kürənin çıxma ehtimalını tapın. Baxın yoldaşlar, bizim qutumuz buradadır. Bunun içində cəmi neçə kürə var? Bax, bunları topluyuram. 13, üstə gələ 22, üstə gələ 14. Topladım hamısı nə qədər elədi? 3 dənə 2, 5, bu da 4, 9. Bu da 4, 49. Deməli 49 dənə kürə var. Əgər mən buradan kürələri bir-bir çıxartmaq istəsəm, bax xəyalımıza gətirək. Əlimi bu qutunun içərisində neçə dəfə salmalıyam? Təbii ki 49 dəfə. Hər dəfə bir kürə götürmək şərti ilə əlimi 49 dəfə bu kürənin içinə salmalıyam. Bəs mənə yaşıl lazımdır. Neçə dəfə yaşıl çıxarda bilərəm? Yaşılın sayı neçədir? 14. Deməli bu 49 dənə cəhddən 14-ü yaşıl olacaq. Deyəsəydi qırmızının çıxma ehtimalı. Əlimə 49 dəfə bunu kutuya salacağım. Buradan neçə dəfə mən qırmızı çıxarda bilərəm? Təbii ki 22 dəfə. Çünki burada 22 dənə qırmızı var. 23 yoxdur axı. 22 varsa deməli qırmızının çıxma şansı 22 olacaq. Yaşılın çıxma şansı 14 olacaq. Deməli neçə ihtimalımız? 49-da 14. Deməli burada doğru cavabımız neçə olacaqdır? Doğru cavabımız olacaq. Bax bu variant. İndi keçirəm ikinci məsələmizə. Deməli burada deyirəm ki, bölünəni 8 dəfə artırıb, bölünəni 4 dəfə azaltsaq, qismət necə dəyişər? Yoldaşlar, 8 dəfə artırıramsa böləni, qismət də 8 dəfə artacaq. Üstəlik, bölünəni üzr istəyirəm. Bölünəni 8 dəfə artırıramsa, qismət də 8 dəfə artacaq. Böləni də 4 dəfə azaldırımsa, bölənin azalması qismətin artması deməkdir. Deməli 8 olaraq 4 bərabər 32 dəfə artacaqdır. Amma gəlin bir də xəyali ədəd üzərində bunu sınaqdan keçirək. Baxın, mən deyirəm ki, bölünəni 8 dəfə artıracağam. Bölünəni neçə istəsəm yaza bilərəm. Elə 8-in özünü yazıram. Böləni deyirəm 4 dəfə azaldacağam. Mən bölənə elə ədəd yazmalıyam ki, o 4-ə bölünən olsun. Yəni sınaqdan da keçirəndə belə fikirləşib yazmaq lazımdır. Bərabər oldu neçəyə? 2-yə. Deməli bizim indiki halda qismətimiz neçədir? 2. İndi mənə şərtdə nə demişdi? Mənə şərtdə deyir ki, bölünəni 8 dəfə artır. Bax, yəni bunu 8 dəfə artır. Artırdım neçə oldu? 64. Deyir ki, böləni də 4 dəfə azalt. Yaxşı, azaltdım böləni də 4 dəfə. Neçə oldu? 1. Bərabər oldu neçə? 64. Bu mənim yeni qismətimdir. 64 yeni qismətimdir. Köhnə qismətim neçə idi? 2. Nə baş verib? Artım baş verib. Neçə dəfə artıbdır? Bunun üçün 64-ü bölürəm 2-yə və olur neçə? 32. Gördüyünüz kimi yenə də cavabımız neçə oldu? 32 oldu. Yenə cavabımızı qeyd eləyirəm. Bax, 32. İndi keçək o birisinə. Düşürəm aşağıya. Burada nə deyir? Nə demişəm? Natural ədədi 17-yə böldükdə alınan bütün qalıqların cəmini tapın. Əziz yoldaşlar, biz bilirik ki, hər hansı bir ədədə böləndə, məsəl üçün, bax, bölürəm 2-yə. 2-yə böləndə mənim qalığım neçə ola bilər? Ancaq 1 ola bilər. Qalıq nə deməkdir? Qalıq o deməkdir, bax, 3-ü böləm 2-yə. 3-ü böləm 2-yə. Bərabər olur bir dəfə, bunun içində qalıq bir dəfə. Qalıq o deməkdir ki, bu bölənə tam bölünmür. İndi mən 17-yə bölürəmsə, mənim qalığım neçə olacaqdır?
birden başlayacak 16'ya kadar bütün ədədlər olacaqdır. Ve bizden de bu qalıqların cəmini tapmaq istəyirəm. Bunun cəmini tapmaq için yoldaşlar, bax, 1 üstə gələk 2 üstə gələk 3 bir var ki belə yazasız ta 16'ya qədər. Bir de bunun sadə bir üsulu var. Bölənimiz neçə idi? 17. Hemen bu 17'ni vururuq özündən bir vahid kiçik ədədə 16'ya və bölürük 2'ye. Bu da beraber olur. Evvelce bölmənin yerine getireceğim. 8 vurmaq asan olsun. 8 10'umuz 80, 8 7'miz 56. Elə de 136. Gördüğünüz gibi burada doğru cevabımız neçə olacaq? 136 olacaqdır. Yoldaşlar, təsəvvür edin ki, biz imtahandayıq. Bizə düşübdür ki, 100'e böləndə alınan qalıqların cəmini tapın. Biz bilirik ki, bu qalıqlar birdən 99'a qədər olan ədədlərdir. Düzdür mü? Deməli, tapmaq üçün neyini yiyəcəm? 100'ü vuracağım 99'a, böləcəm 2'ye. Bak burada da 190, 102'ye böləndən isə düşür 50, 50'ni de vuracağım 99'a. O da olacaq mənim cavabım. Yəni gördüyünüz kimi bir məsələni mükəmməl şəkildə öyrənmək üçün o məsələni həll elədiniz, düşünün. Əvvəlcə o məsələyə aid çalışın, özünüzdə bir nümunə qurun. O daha yaxşı sizin beyninizə həkk olunacaqdır. İndi baxaq 4 nömrəliyə. Azalanı 45 vahid azaldıb, çıxılanı 20 vahid artırsaq, qismət neçə olar? Deməli, burada da yoldaşlar görürük ki, azalanı azaldırıq. Düzdür mü? Azalanı azaldırıq, çıxılanı da artırırıq. Azalanın azalması, çıxılanın da artması, ümumilikdə qismətin azalmasına səbəb olur. Yəni, bax, çıx 45, çıx 45. Və çıxılanı da 20 vahid artırıramsa, baxın, çıxılan buradaydı da, bu azalan, bu çıxılan, bu da fərq. Bax, bu da fərq. Əgər mən çıxılanı azaldıramsa, bu daha çox azalmaya səbəb olur. Mən burada deyirəm ki, çıxılanı da 20 vahid azaldıram. Deməli, çıxıram 20. Ümumilikdə görürsünüz mü? Çıx 65, mənfi 65, mənfi azalma deməkdir. Cavabımız deməli 65 vahid azalacaq. Əgər indi bu üsul sizə çətin gəlirsə, biz nə edirik? Bir dənə xəyal ədəd götürürük. Bir dənə yazıram, nə yazıram? Çıxmaya aid bir misal yazıram. 100. Çıxılsın 10 bərabərdir 90. İndi həmin şərtləri bir-bir bunun üstündə yerinə yetirirəm. Baxın, deyirəm ki, azalanı 45 vahid azalt. Yaxşı, azaltdım. Neçə oldu? 55. Çıxma işarəsini qoyuram burada. Çıxılanı 20 vahid artır. Yaxşı, artırdım. Neçə oldu? 10 üstə 20 gəldim. Elədi 30. Bərabərdir. Qismətim neçə oldu? 55-dən 30 çıxdım. 25. İndi baxıram. Əvvəl qismətim neçə idi? 90. Sonra neçə oldu? 25. Nə baş verib? Azalıb. Nə qədər azalıb? Tapmaq üçün 90-dan çıxıram 25-i. Gördüyünüz kimi yenə də cavabımız neçə oldu? 65 oldu. İndi gəlin. Cavabımızı da qeyd eləyək. Keçək digər sualımıza. Baxın yoldaşlar. Baxın yoldaşlar. Mən burada bir tənlik qurmuşam. Gördüyünüz kimi. Bax bu tənliyi görürsünüz sağ tərəfində 100 çıx 33 var. Biz təbii ki bunu yerinə yetirə bilərik. 100-dən 30 çıxdıq, sonra da 3 çıxdıq. Neçə qaldı? 70, 70-dən də 3 çıxdıq, qaldı 67. Deməli burada cavabım 67 oldu. Sonra baxıb görürəm ki mənim mötərizəm asılıb burada, bağlanıb burada. Və mötərizənin üstündə bir üstəgəl 32 var. Deməli həmin 32-ni də mən sağ tərəfə keçirib 67-dən 32-ni çıxa bilərəm. 67-dən 32-ni çıxıram. Bərabər olur 7-dən 2 5, 6-dan 3 3. Oldu neçə? 35. Deməli mənim tənliyim gəldi belə bir vəziyyətə düşdü. 7 vurulsun 15 üstə gələk 2 böl 4 bərabərdir 35. 35. Və mən indi burada nə görürəm? Görürəm ki, burada 4 var. 35-i nə eləyəcəm? 7 burada var, 35 böl 4 də var. Bəli.
35'i 4'e vuracağım. Sonra ise 7'ye böleceğim. Ya da ki 35'i 7'ye bölüp 4'e de vurabilirim. Her ikisi doğru olur. Deməli yazıram 7 vurulsun. 15 üstə gələk 2. Bərabərdir. 35'i vururam 4'e. 120. 5 dəfə də 4'ün 20. Bu elədi 140. Deməli bu vuruq birinci vuruq, ikinci vuruq. Bu da hasil. Buradan alıram ki 15 üstə gələk 2. Bərabərdir. 140'ı böləm 7'ye. Düşdü neçə? 20. Və buradan alıram x bərabərdir. 20'dən də 15'i çıxıram 5. Deməli, tənliyimizin kökü neçəymiş yoldaşlar? 5 imiş. İndi gəl. Birdən tənliyi həlləmək istəməsəniz və belə tənliyimiz də çox mürəkkəb olmasa, gəlin başlayın bir-bir yerinə qoyub hesablamağa. Bax, 3'ü qoysanız bura 15 üstə gəl 3 neçə eləyəcək? 18. 18 4'ə bölünməyəcəkdir. Sonra bu da 4'ü götürsək 15 üstə gəl 4 19. 19 4'e bölünməyəcək. Ama 5'i götürsək 15 üstə gələk 5 20. 20'ni 4'e böldüz 5. 5'i 7'ye vurduz 35. 35'in de üstü 32 geldi 67'leri. Sağda da 67, solda da 67. Deməli cavabımız burada oldu 5. İndi baxıram yoldaşlar bu məsələmizə. Burada nə demişəm? Baxın 8 2 üstə gəl 25, kiçikdə 129-dan. Nə edirəm? 25-i keçirirəm sağ tərəfə. Yəni 129-dan çıxıram 25-i. Burada olur 8 2 kiçikdir. 9-dan 5 çıxdım. 4, 2-dən 2 0, bu da 1. Və buradan alıram 2 kiçikdir. 104-ü bölürəm 8-ə. Və aşağıda yazıram x kiçikdir. 18'e 1 dəfə, 24 8'e 3 dəfə. Deməli bu x 13'dən kiçikdir. Kiçikdir. Və natural həllini soruşur bizdən. Düzdür mü? Əgər 13'dən kiçikdirsə neçə olacaqdır? 12. Deməli doğru cavabımız burada olur. 12. İndi baxıram 7 nömrəli məsələyə. 9'da 4 hissəsi 72'dir. Hissəyə görə tamın tapılması. 9'da 4'ü 72'dir. Bəs fikirləşirəm bu ədəd neçədir ki? Onun 9'da 4'ünü tapanda 72 olur. Bunu tapmaq üçün 72'ni bölürəm 4'ə, vururam 9'a. 72'ni 4'ə böləndə düşür 18, olur 18 vur 9. 19'un 90, 8 9'un 72, bu da elədi 162. İndi deyir ki, ədədin, yəni bax bu ədədin 3'te 2 hissəsini tap. Deməli, mən 162'ni bölməliyəm 3'e, vurmalıyam 2'ye. Bu da bərabərdir. Əslində bunu bölüb 3'e vurmaq 2'ye daha rahat olardı. Daha asanlıqla hesablaya bilərdik. Amma mən izah tam olsun deyə belə göstərdim. İndi 16'ını böldü 3'e, düşdü 5 dəfə. Burada qaldı 1 qalığımız. 1 ilə 6, 3. 1 ilə 6, 7, 7 ilə 2, 9. Hə, bu 3'e bölünəcək. 16'ını böldümsə düşdü 5 dəfə. Burada qalığımız qaldı 1. 1'in də yanında 2 oldu 12. 12'ni də 3'e böldüm 4 dəfə. Vur 2. Bu da bərabər oldu neçəyə? 108'e. Deməli burada doğru cavabımız neçəymiş? Doğru cavabımız 108 imiş. Düşürəm aşağıya. 6 ədədin bax, 4 dənəsi məlumdur. 18, 29, 32, 40 məlum. 2 ədədi isə məhz olur. Ədədi ortanın 33 olduğunu bilərək digər 2 ədədin zəmini tapın. Yoldaşlar, necə təhsil institutu necə hazırlamışdısa, mən də eynən o tipdə hazırlamışam. Əgər 6 ədədin ədədi ortası 33-dürsə, deməli bu ədədlərin zəmi 33 vuraq 6 bərabərdir. 36'ya vurdum 180, 3'ü de 6'ya vurdum 18. 180'den de 18'i toplayan neçə elədi? 136'ya vurdum 180, 3'ü de 6'ya vurdum 18. Aa, elədi 198. İndi fikir verin, çıxa bilməyəcəm. 198. İndi bizə deyir ki, digər iki ədədin cəmini tapın. Düzdür mü? Bu bütün ədədlərin cəmidir. İndi bizdə də var hansı ədədlər məlumdur? 18, 29, 32 və 40 məlumdur. Deməli biz 198-dən çıxmalıyıq. 18 üstə gələk, 29 üstə gələk,
32 üstə gələr 40 cəminin. Bunu da çıxanda səhv eləmirəmsə mən çıxmışdım. Yəni məsələn özüm hazırlamışam. Məncə 79 qalır. Bir də hesablama aparmıram. İnşallah ki səhv eləmərəm. 79. Bir də uzun hesablama aparmaq istəmirəm. Düz bucaqlının eni 12 santimetr, perimetri 60'dır. Bir düz bucaqlım var. Eni nə qədərdir? 12'dir. Perimetri nə qədərdir? Perimetri 60'dır. Perimetri nə deməkdir? En ve uzunlukların ümumi cəmi. Bura 12'dirsə, deməli bu tərəfdə 12'dir. Onda mən nəyi tapmalıyam? Uzunluğu. Neçə uzunluğum var? 2 dənə. Deməli, əvvəlcə 60'dan çıxacağım. 12'nin 2 mislini. 24'ü. Qaldı neçə? 40-40'dan da 4, 36. Amma bu 36 hələ bizim uzunluq deyil. Çünki 2 dənə uzunluğumuz var. 36'nı da bölürəm 2'ye. Düşür neçə? 18. Aha. Deməli, mən artıq bilirəm ki, mənim düz bucaqlımın uzunluğu 18'dir. İndi bizdən nə soruşur? Deyir, bu düz bucaqlının sahəsini tapın. Sahəsini tapmaq üçün də nə edirəm yoldaşlar? 18'i vururam 12'ye. Deməli, 18'i 10'a vursam eləyir 180. 18'i de 2'ye vursam eləyir 36. Bunları da toplayanda eləyəcək 216. Deməli, doğru cavabımız burada olur. B variantı. Bir dəqiqə mən telefonuma baxım. Başlayın. Deməli burada məsələmizin şərtində nədir? Biraz aşağı ineyim. Görsənsin. Aha. 4 ardıcıl cüt ədədin cəmi 172'dir. Bu ədədlərin ən böyüğü ilə ən kiçik iki rəqəmli ədədin fərqini tapın. Baxın yoldaşlar, nə model qurmağa, nə də ki tənlik yazmağa ehtiyac yoxdur. Təbii ki, əgər sifdə öyrənirsə lazımdır. Amma bunun asan bir yolu da var. Baxın, 172-ni bölürəm 4-ə. Bərabərdir. 17 4-ə 4 dəfə, 12 4-ə 3 dəfə. 43 düşdü. Axı bizə deyir cüt ədədlərin cəmi. Bir dənə ədəd oxu çəkirəm. Bax, bu 43 ortadakı ədəddir. Və mən bilirəm ki, mənə cüt ədədlərin cəmin deyir. 43 isə təkdir. Deməli, mənim ədədlərim bunun solunda 2 dənə, 42 və 40 və sağında da 2 dənə, 44 və 46-dır. Tapdım ədədlərimi. 40, 42, 44, 46-dır. İndi deyir, bu ədədlərin ən böyüyü ilə, aha, yəni 46 ilə, ən kiçik iki rəqəmli ədəd neçədir? 10-dur. Nəyini tap deyir, fərqini. Fərq nə deməkdir? Çıxma. Deməli, cavabım olacaq neçə? 36. Doğru cavabımı burada qeyd elədim. İndi düşürəm aşağıya. Baxın yoldaşlar. 6 metr, 9 desimetr, 3 santimetrin 9'da bir hissəsi neçə millimetrdir? Sona fikir verirəm. 6 metrim 600 santıdır. 9 metrim 90 santıdır. 3 santım da ilə 3 santıdır. 693'ün 9'da birini tapmalıyam. Yəni 9'a bölüb 1'e vurmalıyam. Bərabərdir. 69'u 3'e böləndə düşür 7 dəfə. Qalğın burada qal 6. 63'ü de 9'a böləndə yine düşür 7. 77 santimetr. Baxıram ki burada 77 var. Ama məndən millimetrlə soruşur. Deməli bunu da milliyə çevirəndə neyin əməliyəm? Yanına bir sıfır atacağım. Ona vururam. Deməli cavabım neçə olacaqdı? Bax, B variantı. Düşürəm aşağıya. Baxın. Burada 8'de 5 kilogram 800 gramdan nə qədər azdır? 1 kilogramım nə qədərdir? 1000 gram. 8'de 5 kilogramın neçə gram olduğunu bilmək üçün 1000'i 8'e bölürəm. Vururam 5'e. Bərabərdir. 125 vur 5 olur. Bu da neçə eləyir? 625 eləyir. Və bunların fərqini tapmaq üçün də nə edirəm? 800-dən çıxıram 625-i. 800-dən 600, 200, 200-dən də 25 çıxdım, qaldı 175. Deməli, burada doğru cavabım olacaq neçə? Baxın, 175.
İndi keçirəm 13 nömrəli məsələyə. Verilmiş bərabərlikdə x-in qiymətini tapın. Eynən dediyim kimi nümunə testlərə uyğun hazırlamışam. Baxıram ki, bu tərəfdə 250 millimetrdir. Bu tərəfdə santimetrdir. Baxıram ki, bu 250 millini asanlıqla santiyə çevirə bilərəm. Və burada x de nəyin yerində durub? Çıxılanın yerində durub. Çıxılanı tapmaq üçün nə edirəm? Azalanan fərqi çıxıram. İndi baxım, azalanım neçədir? 25 metrim və 42 santimetrim var. Bunu santi kimi fikirləşsəm, 25 metrin 2500, yanında da 42 santi var. Elə də 2542 santimetr. Və bundan neçəni çıxmalıyam yoldaşlar? 25-i çıxmalıyam. Çıxıram 25-i. Baxıram indi 12-dən 5 7, 3-dən 2 1, bu 5, bu da 2. 2517 nə? Cavabım nədir? Santimetrdir. Çünki buradakı milliden santiyə keçmişdim. Deməli burada doğru cavabım hansıdır? Baxın, B variantıdır. İndi baxıram 14 nömrəli məsələyə. Burada deyirəm ki, uzunluğu 10 metr, eni 8 metr olan otağın döşəməsinə hər tərəfdən 1,5 metr qısa olan xalça sərilibdir. Baxın, bir dənə nə var? Otağım var. Aha. Bu otağın yoldaşlar. Uzunluğu neçə metrdir? 10 metrdir. 10 metrdir. Eni neçə metrdir? 8 metrdir. Aha. Bunun içərisində nə sərmişəm? Bir dənə xalça sərmişəm. Bax, bir dənə xalça sərmişəm. Və xalça kənarlardan eyni məsafədə uzaqlıqda durubdur. Aha, baxın. Xalça ilə divar arasında nə qədər məsafə var? 1,5 metr. Bu tərəfdə də 1,5 metrdir. Deməli, ümumilikdə neçə metrdir? 3 metr. Buradan da həmin şəkildə. Deməli, mənim xalçamın uzunluğu nə qədərdir? 10 çıx 3 bərabər 7 metr. Bəs eni nə qədərdir? 8 çıx 3 bərabər 5 metr. Və mənim xalçamın eni uzunluğu 5 və 7-dirsə, sahəsi neçə olacaqdır? 7 vuraq 5. Bu da neçə eləyəcək? 35. Deməli, burada doğru cavabımız olacaq. Baxın, 35. Hesablayla keçirəm yoldaşlar. Sadəcə yolunu izah edəcəm, çünki uzun hesablamaq istəmirəm. Mötərizənin içində görürəm ki, vurma var. Deməli, birinci bax bu 930 bölünsün, 15-i yerinə yetirəcəksiniz. Sonra 2300-dən onun cavabını çıxacaqsınız. Böləsiniz 3-ə. Və burada alanda baxın 56.327 çıxılsın. Bu mötərizənin içində nəsə bir qiymət aldıqda mən hesablamayacağam. Cavabım yadımda qalıbdır. Çünki testi hazırlayanda hesablayıram əvvəlcədən. Baxın, bəzi yoldaşlarımızın etdiyi səhv nədən ibarətdir? Bax, buradakı cavabla bunu topluyorlar. Amma unutmayın, əgər bir ifadənin qarşısında çıx, digərində üstəgəl varsa biz bunları toplaya bilmərik. Ona görə də iki üsulla eləyə bilərik. Ya bundan bunu çıxarıq, sonra bunu toplayarıq. Ya da ki, lap istəyirsiniz, ikisini toplayın, sonra bunu çıxın. Və bütün bunları yerinə yetirəndən sonra səhv eləmirəmsə cavabım 56.001 olmalıdır. Yadımda qalan əsasən yazdım. İndi baxıram. Üç bucağın birinci bucağı 82 dərəcədir. Baxın yoldaşlar. Deməli, burada üç bucağımız yoxdur. Bak, üç bucağım var. Bir dənə çəkdim. Birinci bucağı 82 dərəcədir. Bak, bu olsun 82 dərəcə. İkinci bucağı isə açıq bucağın üçdə bir hissəsi qədərdir. Əvvəlcə onu yadımızda saxlayaq ki, bu üç bucağının cəmi 180-dir. Necə ki, gecə ilə gündüzün uzunluğu 24 saatdır, dəyişmir. Bax, üç bucağın da bucaqlarının cəmi heç zaman dəyişmir. Həmişə 180-dir. Birincini bildim, 82-dir. İkinci haqqında mənə deyir ki, açıq bucağın üçdə biridir. Mən bax burada açıq bucağın neçə olduğunu bilməliyəm. Açıq bucaq 180 dərəcədir yoldaşlar. Açıq bucaq bax budur. Bax, bu bucaq açıq bucaqdır. Düz bucaq 90 dərəcədir. Tam bucaq 360 dərəcədir. Yəni bu açıq bucağın üçdə biridirsə, bölürəm 3-ə, vururam 1-ə. Neçə elədi? 60 dərəcə. Deməli mənim bax bu bucağım neçədir? 60 dərəcə. Bu neçədir? 82. İndi mən nə bilirdim? Bunların cəmi neçədir? 180. Deməli 180-dən 82 ilə 62-ni çıxacağam. Toplayıram bunları 2 eləyir. 8 ilə də 6-nı toplayanda 14 eləyir.
Deməli 180-dən 142 çıxanda neçə qalır? 38. Deməli 3 bucağın 3-cü bucağı 38 dərəcəymiş. Pozuram və cavabımı qeyd edirəm. Baxın, indi keçirəm 17 nömrəli məsələmə. Burada nə demişəm yoldaşlar? Radiusu 6 santimetre olan iki daireni yanaşı qoysaq. Baxın, elə bil ki, bu aşağıda şəkil çəkmişəm, amma burada yerləşdirməmişəm. Keşke burada da şəkil çəkib yerləşdirərdim. Aslında buradan da çəkmək olar. Bax, buradan da götürüb çəkmək olar. Aha, baxın, bir dənə çəkdim. Sonra bir dənə də çəkdim. Aha, sonra bir dənə bunu salaram düz bucaqların içərisinə. Yoxsa lazım deyil düz bucaqlar. Düz bucaqlar hiç lazım deyil. Nə deyirəm burada? Demişəm ki, radiusu 6 santimetrdir. Baxın, bura 6 santimetrdir. Deyirəm, iki dairənin yan-yana qoyaq. İndi burada bitişikdir. İki dairənin yan-yana qoysaq. Diametrlərinin cəmi neçə millimetr olar? Burada iki dənə diametr olacaq da, düzdür mü? Əgər bu da 6-dırsa, baxın, göstərim, bax, bu diametrdir. Bunu da uzatsam diametr olacaq. Diametr neçə dənə 6 oldu? 4 dənə 6. 4-ü 6-ya vuranda neçə eləyir? 24. İndi baxıram axı burada 24 yoxdur. Mən vahidi nə ilə vermişəm? Santıyla. Burada nə soruşuram? Neçə millimetr olar? 24 santim neçə millidir? 240 milli. 24-ü vururam ona 240 milli. Deməli burada cavabım olacaq. Baxın yoldaşlar 240 milli. Düşürəm aşağıya. Gördüyünüz kimi şəklini də qoymuşam. Düz bucaqlının daxilinə radiusu 3 santi olan 3 dairə çəkilib. Görürsünüz 3 dənə dairənin yan-yana çəkmişəm. Bu düz bucaqlının perimetrini hesabla. Yoldaşlar, mən görürəm ki, bu düz bucaqlının perimetri, baxın, 3 dənə diametrə, yaxud 6 dənə radiusa bərabərdir. Onda bax, bu 3, bax, buradan bura qədər 3, neçə dənə 3-üm oldu? 1 dənə. 2 dənə, 3 dənə, 4 dənə, 5 dənə, 6 dənə. Deməli, 6-nı 3-ə vursam neçə eləyəcək? 18. Deməli, mənim düz bucaqlımın uzunluğu 18-dir. Bəs eni neçədir? Bax, diametri əgər belə çəksəm, görərəm ki, burada 3-dür, burada 3-dür. Deməli, burada neçə oldu? 6. Deməli, bunun uzunluğu eni neçədir? 6. Perimetrini tap deyəndə uzunluqla eni toplayıram və vururam 2-yə. 24 vur 2, bu deyilir 48. Deməli, burada da doğru cavabımız olacaq necə? 48. Aşağıya düşdüm. Həmin tipdə başqa bir tapşırıq qoymuşam. Sadəcə burada düz çevrənin diametrini dəyişmişəm. Gördüyünüz kimi düz bucaqlı daxilinə radiusu 6 santi olan 3 dairə çəkilib. Bu düz bucaqlının sahəsini tapın. Sahə nədir? M vuraq uzunluq, A vuraq B. Düzdür mü? Bunu bilirəm. İndi baxıram, axı mən bunun uzunluğunu bilmirəm. Niyə elək? Bilmirəm, hesablayayım da. Bu 3 dənə diametri yan-yana qoyanda bir uzunluq yaranır. 3 dənə diametr, bu da 6-dırsa, diametri neçədir? Deməli, bura neçədir? 12. Deməli, bunun uzunluğunda 3 dənə 12 yerləşibdir. Olur neçə? 36. Bəs eni neçədir? Eni də 12-dir. Bax, burası da 12-dir. Məndən nə soruşur? Sahəsini hesabla. Deməli, 36-nı da vuracam 12-yə. 6 dəfə 2-nin 12. Axır 2 ilə qutaran ədəd və yadımda da qalıb bir də hesablamasını yazmıram. Bax, burada doğru cavabım olur. Bax, A variantı. A, nəhayət sonuncu məsələmə gəldim, çıxdım. Yoldaşlar, bu da eynən, necə deyirəm ki, nümunə testlərdə vardı. Mən də o cürə hazırlamışam. Sahəsi 144 metr olan bağın dörtdə bir hissəsinə qızıl gül kolları əkildi. Görüm nə qədər yerə əkmişəm qızıl gülü. 144-ü böləm 4-ə, vururam 1-ə, bərabərdir. 14 4-ə 3 dəfə, 24 4-ə 6 dəfə. 36 kvadrat metrelik bir sahəyə əkmişəm bu qızıl gül kollarını. Yaxşı, sonra deyir ki, kvadrat şəkilli həmin sahə. Baxın, indi mən burada bir kvadrat göstərəcəm sizə ki, tam anlaya bilək. Baxın yoldaşlar, bu kvadratımdır mənim, düzdür mü? Kvadratımdır. Mən burada bunun gül kolları əkdiyim sahə də kvadrat şəklində də, bax, belə əkmişəm. Görürsünüz? Bunu da kvadrat şəklində əkdim. Deməli, bu bak, kiçik kvadrat şəkilli sahəm nə qədərdir? 36. Sahəm 36-dırsa, tərəfim neçədir? 6-dır. Niyə? Çünki 6-nı 6-ya vuranda 36 almışam da. Deməli, mənim tərəfim neçədir? 6-dır. Perimetri də tapmaq üçün nə etməliyəm? 6-nı vurmalıyam 4-ə. Bu da neçə eləyir? 24. Deməli, burada da doğru cavabım neçə olacaq? 24 olacaq.
İndi xaka baxaq, təqdim edək, görək öz hazırladığım testdə mən nə qədər qazanacağım? Ha, yoldaşlar, gördüyünüz kimi yenə mən hardasa diqqətsiz deyirəmişəm. Aa, niyə mən burada azaları götürmüşəm? Bölünəni 8 dəfə artırıb, bölünəni 4 dəfə azaltsaq, qismət necə dəyişər? Bax, bölünən, mən əvvəlcədən göstərdim ki, 32 dəfə artır, amma görünür orada səhv eləmişəm, düzgün cavabı seçməmişəm. İstəyirsiniz, sizə bir də göstərim. Baxın, 8 bölə 4 bərabərdir 2. 8-i 8-ə vurdum, 8 dəfə artır dediyinə görə oldu 64. 4-ü 4 dəfə azaltdım, oldu 1 bölək 1 və bərabər oldu 64. Nə gördüm? Qismətim artdı. Nə qədər artdı? 64-ü böldüm 2, 32 dəfə artdı. Və doğru cavab mən 32 dəfə artar əvəzinə 32 dəfə azaları seçmişəm. Deməli, yoldaşlar, inşallah imtihanda belə diqqətsiz olmaram. Sizə də istəyərəm ki, diqqətsiz olmazsınız. Hələlik sağ olun.